Yoga və fitness sevənlərin diqqətinə. Bəzən bədənini gücləndirmək üçün əvvəlcə ruhunu sakitləşdirmək lazımdır. Bunun üçünsə ən doğru ünvan təbiətin özüdür. Qubanın füsunkar Amsar vadisində, yamyaşıl meşələrin qoynunda yerləşən Cənnət bağı sağlam həyat tərzini seçənlər üçün xüsusi imkanlar təqdim edir. Şəhərin səs küyündən uzaqda, təmiz hava və təbiətin sakit enerjisi burada keçirilən yoga düşərgələrini, fitness proqramlarını və sağlamlıq retritlərini daha təsirli və unudulmaz edir. Yoga müəllimləri, fitness məşqçiləri və sağlam həyat tərzi icmaları üçün xüsusi qrup paketləri mövcuddur. Təcrübəli komanda yerli və beynəlxalq iştirakçıların qatıldığı proqramların yüksək səviyyədə təşkili üçün bütün detalları düşünür. Cənnət bağında sizi gözləyir 100 nəfərlik geniş məşq və tədbir zalı, 250-300 nəfərlik restoran, rahat və müasir otel otaqları, sürətli internet və tam texniki təminat. Burada təqdim olunan sağlam və balanslı yeməklər isə məşq və meditasiya proqramlarını tamamlayan xüsusi menyu ilə seçilir. Təbiətin ortasında keçirilən yoga və fitness proqramları insana təkcə fiziki güc deyil, həm də daxili rahatlıq qazandırır. Əgər siz də yoga retriti, sağlamlıq düşərgəsi və ya fitness proqramınızı fərqli bir mühitdə təşkil etmək istəyirsinizsə, Cənnət Bağı Quba sizi gözləyir.